Hazırda qulağımızı təqdim edək. Qulağımız, bəli, bizim verilişimizi anons etdiyimiz kimi Füzuli adına Əlyazmalar İnstitutunun direktoru, akademik, çox sevdiyimiz Teymur müəllim Kərimli bizimlə bərabərdir ki, dünən aldığımız çox gözəl bir xəbəri onunla birlikdə, onun şərhləri ilə eşidəcəyik. Teymur müəllim, xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Buyurun, əyləşin. Biz bugün sizinlə elə Nuranənin də söylədiyi kimi, Xətaidən danışacaq, çünki onun heykəlinin, bəli, görkəmli sərkərdənin heykəlinin, əvvəl bilirsiniz ki, iki magistral yolun ortasında dayandığına görə, heykəl yerləşdiyinə görə çox da ziyarət üçün uyğun bir məkan hesab olunmurdu və insanlar tərəfindən istəndi ki, bu tam fərqli bir məkanda olsun ki, çox rahatlıqla gedib oranı ziyarət edə bilsinlər, görə bilsinlər və insanların fikrinə diqqət yönəldildi, nəzərə alındı və heykəl artıq yeni ünvanda öz, necə deyərlər, ziyarətçiləri ilə çox rahat bir məkanda quraşdırılıb. Siz çox yumuşaq dediniz ki, çox əlverişli bir məkanda deyildi. Mən deyərdim ki, ümumiyyətlə əlverişli məkanda deyildi. Çünki ora keçmək mümkün deyildi. Yəni, bir gənc öz hökmdar babasını, öz şair babasını, öz çox dahi babasını ziyarət etmək üçün yol tapa bilmirdi. Ona görə mən bilirəm ki, heykəllərin də ruhu olur. O heykəl orada boğulurdu. Ona görə onu azad bir məkana çıxartmaq, çox sərbəst bir məkana çıxartmaq lazım idi. Və mən də elə bilirəm ki, yeni bir məkanda Xətainin ruhu çox azaddır, çox sərbəstdir və Xətaini ziyarət edənlərin də yolları açıqdır. Çox gözəl bir park düzəldilib orada, güllər, çiçəklər, ağaçlar və mən elə bilirəm ki, çox müdriş bir qərar qəbul olundu. Çünki Xətainin elə bir mövqeyi var ki, Azərbaycan ədəbiyyatında, Azərbaycan mədəniyyətində, Azərbaycan siyasətində, dövlətçilik tarixində. Yəni, Xətai elə bir insandır ki, onu həmişə insanlar ziyarət eləmədilər, ondan örnək götürmədilər, onun yaradıcılığından, onun irsindən örnək götürmədilər və mən elə bilirəm ki, yeni yerdə Xətai məhz bu işlərə xidmət edəcəkdir. Mən xüsusilə qeyd eləmək istəyirəm ki, Azərbaycan Respublikası dövlət müstəqilliyini əldə edəndən sonra Xətai irsinə, Xətainin istər bədii irsinə, istər dövlətçilik, istər diplomat irsinə maraq daha da artıbdır. Mən xüsusi qeyd eləmək istəyirəm ki, Azərbaycan Milli Elm Akademiyasının prezidenti Akademik Ramiz Mehdiyev Xətai xüsusi kitablar həsr edibdir. Yüksək Şah İsmail Xətai ali məramlı bir şəxsiyyət kimi. Bəli, Şah İsmail sərkərdənin və hökmdarın portreti çox, demək, bunlar çox bizə lazımlı kitablardır. Yəni, Azərbaycan dövlətçiliyində varislik problemi qoyulur orada. Yəni, Azərbaycan niyə bugün inkişaf edən bir dövlətdir? Niyə müstəqil bir dövlətdir? Ona görə ki, onun bünövrəsi Xətai kimi, bəli, başqa bizim böyük hökmdarlarımız kimi, Atabəylər kimi, hökmdarlar tərəfindən qoyulubdur və ümummilli lider Heydər Əliyev tərəfindən, möhtərəm prezidentimiz İlham Əliyev tərəfindən davam elətdirilir. Yəni, bu baxımdan əlbəttə ki, klasik mədəni irsimizə bizim dövlət qayğısı yetərincədir. Siz özünüz də təsdiqləyərsiniz ki, siz həyatı divani ilə gəlmişsiniz. Bu barədə istərdim məlumat verəsiniz bizə bu kitablar. Demək, Xətai yaradcılığı bilirik ki, çox orijinal bir yaradcılıqdır. Yəni, o klasik bir şair olmaqla həm heca vəznində, həm əruz vəznində çox gözəl əsərlər yaradıbdır və sağlığından, onun yaradcılığından çox böyük maraq olubdur. Demək, hələ onun oğlu Sam Mirzə adlı onun oğlu olubdur, təzkirəsi olubdur Sam Mirzənin və Sam Mirzə öz atasının yaradcılığı haqqında yazıbdır ki, belə bir böyük şair var, onun əsərlərindən örnəklər veribdir. Sonradan da əlbəttə Avropada da hətta Xətainin yaradcılığına çox böyük maraq olubdur. Minorski kimi çox böyük dünya şöhrətli bir şərqşünas var Minorski. O demək Xətainin həyat və yaradcılığı haqqında ingilis dilində sambalı bir əsər yazıbdır və o əsərdən biz indi də istifadə edirik. Son kitablardan biri, yəni Xətai divanıdır ki, Türkiyədə hazırlanıbdır. Möhsin Macit adlı bir bizim Xətai şünas bu
24 əl yazması əsasında bu kitabı hazırlayıbdır. Çox demək mötəbər bir nəşrdir bu. Və hətta təqdimatda Türkiyə Respublikasının prezidenti Recep Tayyip Erdoğan, Başbakan Binəli Yıldırım və Mədəniyyət Nazirinin də təqdimatları var. Onu göstərir ki, bu kitab nə qədər böyük əhəmiyyətə malikdir. İstər Türkiyə üçün, istər Azərbaycan üçün, istər bütün Türk dünyası üçün, istər də bütün dünya üçün. Çünki Xətai kimi bizim humanist şairlərimiz o qədər böyük bir iz qoyub gediblər ki, o təkcə Azərbaycan xalqı üçün deyil, bütün dünya üçün əhəmiyyət daşıyır. Təbii müəllim, belə bir sual ünvanlamaq istərdim ki, Əlyazmalar İnstitutunda bir çox Azərbaycan klassik irsi olan insanların əlyazmaları qorunub saxlanılmaqda da araşdırılır, Azərbaycana gətirilib, 2019-cu ildə də bir çox uğurlar əldə etmişdir. Və indi Xətai yaradıcılığı ilə bağlı istərdim sual verək ki, əlyazmalar varmı, qorunurmu, tapılıbmı, gətiriləcəkmi? Bax, bu barədə. Bilirsiniz, Xətai yaradıcılığı ilə bağlı hələ Sovet dövründə bizim çox görkəmli demək, klassik ədəbiyyat araşdırıcısı Həmid Araslı Xətai yaradıcılığından bağlı öz əsərlərini yazıbdır, əlyazmalardan istifadə edibdir. Ondan da əvvəl Salman Mümtaz bizim görkəmli tədqiqatçımız istifadə edibdir. Və mən sizə deyim ki, Xətai divanının demək, hökmdarın, şairin ölümündən cəmi bir il sonra üzü köçürülmüş Daşkənd nüsxəsi, onun demək, surəti bizdə var, ondan istifadə olunubdur. Paris nüsxəsi çox mükəmməl bir nüsxədir. O da demək, cəmi 7 il sonra, ölümündən 7 il sonra üzü köçürülübdür. Paris nüsxəsini biz artıq onun surətini Əlyazmalar İnstitutuna gətirmişik və hazırda onun üzərində bizim işlərimiz davam edir. Mən elə bilirəm ki, bizim əlyazma şünaslarımız bu əlyazmaya layiqli qiymətini bu yaxınlarda verəcəklər öz əsərləri. Təbii müəllim, bir sual da yarandı məndə dərhal sizin bu gözəl söhbətinizdən sonra ki, bu əlyazmanı biz geniş ictimaiyyətə təqdim edə bilirikmi? Yəni, onu izləmək istəyənlər, onu görmək istəyənlər çoxlarının marağındadır. Əlbəttə, bilirsiniz, demək ki, Əlyazmalar İnstitutu 1950-ci ildə demək, Ədəbiyyat İnstitutunun bir şöbəsinin bazasında yaranıbdır. Bu il demək, Əlyazmalar İnstitutunun 70 illiyi tamam olur. Yəqin ki, bu 70 illiyi münasibəti ilə bizim də yubileyimiz, çox tədbirlər falan olacaq. Yubileyimiz 3-də səviyyədə keçiriləcək. Biz yenə sizi dəvət edəcək o zaman. Biz sizin yanınızda olacaq. Bildiyiniz kimi bugün bizim də bir yaşımız tamam olur. Mən də sizi təbrik edirəm. Bizimlə bərabər olmuşsunuz. Tamaşaçılarımıza maraqlı məlumatları hər zaman gəlir. Nə vaxt sizdən xahiş etmişik, bizim xahişimizi yerə salmamışsınız. Çox sağ olun ki, həmişə bizimlə bərabər olmuşsunuz. O bizim borcumuzdur, əlbəttə ki. Mən də əlavə eləmək istəyirəm ki, Teymur müəllimi görəndə əhval-ruhiyyəmiz o qədər gözəl olur ki, çox dəyərli məlumatlar verir. Hər dəfə, çünki onunla söhbətdən özümüz də nələrsə öyrənirik. Əminəm ki, tamaşaçılarımız da sizin kimi həm söhbətdən mariflənə bilirlər, məlumatları əldə edə bilirlər. Çox sağ olun. Yəni, belə bir demək, atalar sözü var ki, İnsan qarşısındakı insanla danışanda elə bir güzgü ilə danışır. Sən ona necə müraciət edirsənsə, xoş məramla müraciət edirsənsə, o da sənə o cür cavab verir. Yəni, siz güzgü olduğunuza görə məni də belə görürsünüz. Çox sağ olun. Təşəkkürlər, minnətdarım sizə. Bir də son olaraq qeyd etmək istəyirəm ki, Teymur müəllim, artıq bir neçə ildir ki, sizin də bax qeyd etdiyiniz kimi Azərbaycanın klassiklərindən, hansı ki ədəbiyyatımızda, tariximizdə iz qoyan şəxsiyyətlərlə bağlı silsilə şəklində sərəncamlar imzalanır. Ötən il geridə qoyduğumuz il 2019-cu ilin Nəsimi ili elan olunması, daha sonra bir il ərzində nə qədər çox iş görüldü, nə qədər yeni məlumatlar, faktlar ortalığa çıxartdı, bütün dünyaya yayıldı və bu cür addımlarda sizin də yaxından iştirakınız var ki, bu da yəni ki, təqdirə layiq aldı. Həm də qeyd edək ki, dövlət varidatı siyasını aldılar. Bəli, bəli, bəli. Yəni bu il bilirsiniz ki, bizim çox böyük ədibimiz, çox böyük şəxsiyyətimiz Əbdürrəhim Bəhakverdiyevin 150 illik yubileyi tamam olur və xüsusi sərəncam verilibdir və Əlyazmalar İnstitutunda Əbdürrəhim bəyin arxivi var. Bəli. Biz o arxivi çap eləmişik, xalqa çatdırmışıq. Yəni tədbirlər planımızda bundan sonra da işlərimiz var və mən elə bilirəm ki, müstəqil Azərbaycan dövlətinin böyüklüyü, əzəməti məhz ondadır ki, öz böyük şəxsiyyətlərinə layiqli qiymətini verir. Biz sizə təşəkkürümüzü bildiririk. Çox sağ olun ki, bugün gəldiniz, vaxtınızı ayırdınız və 70 illik münasibətlə bağlı bütün əməkdaşlarınızı siz başda olmaqla təbrik etmək istəyirik. Biz sizinlə mütəmadi görüşəcəyik və qeyd edirik ki, Əbdürrəhim bəy Haqverdiyevin 150 illiyi ilə bağlı bizim elə Əlyazmalar İnstitutundan qonağımız da olmuşdu, ətrafa toxunmuşdu bu söhbətlərə. Biz sizə hər zaman təşəkkürümüzü bildirəcəyik və çox sağ olun ki, bugün də gəldiniz və Şah İsmayıl Xətai yaradıcılığından irsinə toxunduq. Maraqlı bir söhbətimiz alandı. Var olun. Çox sağ olun.